Naxçıvan Muxtar Respublikası Səfərbərliyi və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətində yoxlamalara başlanılıb. Qrupun mətbuat xidmətinin məlumatına görə yoxlamalar Səfərbərliyi və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin yüksək vəzifəli şəxsləri tərəfindən plana uyğun olaraq həyata keçirilir. Qeyd eləmək istəyirəm ki, burada yoxlamalar bitdikdən sonra qurumun müvafiq olaraq rayon və şəhər şöbələrində də yoxlamaların həyata keçiriləcəyi gözlənilir.